Yuxarı Qarabağ kanalı öz mənbəyini Mingəçevir su anbarından öz axımı ilə götürərək Düzən Qarabağın 130 min hektar əkin sahəsinə xidmət edir. Qarabağ kanalı 6 rayonun ərazisindən keçməklə 11 rayona xidmət edir. 26 min hektar əkin sahəsi kanal üstü ərazilərə düşür və o ərazilər nasoslarla suvarılır. Araç çayında su qıtlığı hiss olunarkən biz Araç çayına saniyədə 25-30 kubometrə qədər su ötürürük ki, bu da Araç altında olan 5 rayon, Saatlı, Sabirabad, İmişli, Biləsivar, Cəllabad rayonlarının da əkin sahələrinə biz su veririk. Bu ikisinin qarşısını almaq üçün bildiyimiz kimi Qarabağ kanalı torpaq məcralı kanaldır. Kanalda əsasən bənd bərkitmə işləri, dambaların, sol sahil dambalarının alçaq və ensiz yerlərinə mütəmadi torpaq daşınıb tökülür. Daxili yamaçlıqda isə betonlama işləri aparılır. Biz hal-hazırda Bərdə rayonunun 522-ci piketində, yəni kanalın 522-ci piketində Bərdə rayonunun ərazisində Yevlax Bərdə avtomobil körpüsünün giriş və çıxış hissələrinin betonlanması işlərini aparılır. Bununla paralel Yevlax rayonunun ərazisinin Malbinəsi kəndi ərazisində betonlanma işləri yekunlaşdırılıb. 11-ci paylayıcı hissəsində siperlərin dəyişməsi və Ağcabədi rayonunda su düşürən qurğunun çıxış hissəsinin betonlanması işləri paralel olaraq aparılır.